Bugün dünya iqtisadiyyatında mühüm yer tutan sahələrdən biri olan turizm sektorunda Azərbaycanın rəqabət imkanları çox yüksəkdir. Təbii sərvətimiz, rəngarəng iqlimimiz, zəngin tarixi mədəni irsimiz cəlbedici turizm məhsulu yaratmaq üçün mühüm zəmindir. Bu uğurlarda Azərbaycan dövlətinin turizm sahəsinin inkişafını, iqtisadiyyatın qeyri-neft sektoru üzrə prioritet istiqamət elan etməsi də mühüm rol oynayır. Turizm sənayesinin inkişafı üçün zəngin ehtiyatlara, əlverişli iqtisadi coğrafi mövqəyə malik olan Azərbaycanda son illər bu sektorun inkişafı nəzərə çarpacaq dərəcədə artmışdır. Şərqlə qərb arasında körpü rolunu oynayan Azərbaycanda beynəlxalq turizmin inkişafı, ölkənin turizm potensialının nümayişi daim diqqət mərkəzindədir. Ölkəmizin dünya turizm məkanına uğurlu şəkildə inteqrasiyası beynəlxalq əməkdaşlığı da genişləndirməkdədir. Rasional inteqrasiya ölkənin turizm potensialının obyektiv şəkildə beynəlxalq spektrli inkişafına yönəlmişdir. Təqdirə layiq haldır ki, 2015-ci ildə ilk dəfə təşkil olunmuş Avropa Olimpiya oyunları Azərbaycanın zəngin turizm potensialının nümayişi üçün də əlverişli imkan yaratdı. Lakin ölkəmizdə turizm sahəsində bir sıra problemlər də özünü göstərməkdədir. Respublikamızda tək şəhər turizmi deyil, rayon, kənd turizminin inkişafı üçün də potensial vardır. Ələlxüsus, şəhərdən kənar ərazilərdə füsunkar təbiət, təmiz, sakit hava ekoloji formalaşmasına imkan yaradır. Bu istər daxili, istərsə də xarici turistlər üçün daha cəlbedicidir. Daxili turizm ölkəmizdə tam təkmilləşmiş bir sahə deyildir. Lakin, daxili turizm tarixi mədəni dəyərlərin öyrənilməsi, zəif inkişaf etmiş bölgələrimizin iqtisadi canlanması baxımından mühüm əhəmiyyət kəsb edir. Avropa ölkələrində daxili turizm xarici turizmin alternativi deyil, tamamlayıcısı rolunu oynayır. Bizim ölkəmizdə isə daxili turizm xarici turizmə alternativ olaraq qiymətləndirilir. Problemin həllinə təsir göstərəcək vasitələr, ölkə daxili səyahət bazarının formalaşdırılması, təhsil səviyyəsinin yüksəldilməsi, qiymətlərin xarici turistlərə nisbətdə əlverişli təqdim olunması, əhalinin rahat və ucuz istirahətinin təmin olunması üçün ölkə ərazisində turizm müəssisələrinin sayının çoxaldılması, ödəmənin asanlaşdırılması və s. Avropa ölkələrində mənimsənilmiş hər kəs üçün turizm prinsipi Azərbaycana da şamil olunmalıdır. Məsələn, fransızların 90,6% tətil üçün öz ölkələrini seçirlər. Fransada turizm bazarının 65%-ni, Almaniyada 47%-ni, İtaliyada isə 65%-ni daxili bazar formalaşdırır. Bu baxımdan turizm sektorunda üzləşdiyimiz bir istiqamətli problemlərin həlli sahəsində qabaqcıl dünya təcrübəsini dərindən öyrənməli və tətbiq etməliyik. Azərbaycanda sürətlə inkişaf edən turizm sektoruna böyük töhfə olan bölgələrdə turizm komplekslərinin inşa edilməsidir. Regional turizm bazasının çoxşaxəli inkişafına yönələn strateji xətt artıq öz bəhrəsini verməkdədir. Bütün bunlar Azərbaycanın beynəlxalq turizm bazarına inteqrasiyası, turizm sahəsində beynəlxalq əməkdaşlığının daha da inkişaf etdirilməsi üçün böyük imkanlar yaradır. Son illər ölkədə turizmin təşviqi ilə bağlı görülən işlər, aparılan islahatlar, qəbul edilən dövlət proqramları, normativ hüquqi bazanın təkmilləşdirilməsi Azərbaycan dövlətinin turizmə diqqət və qayğısını bir daha sübut edir.